Rusiya-Azərbaycan prezidentlərinin görüşünün yekun nəticələri barədə nə deyə bilər? Yekun nəticələ iqtisad-ticarət əməkdaşlığı yüksələn xəttdə inkişaf edir, bunu prezidentlər də qeyd etdilər. Tək elə Azərbaycanın Rusiyadan 5 milyard dollar civarında silah alması çox böyük rəqəmdir. Rusiyanın özü üçün də baxmayaraq ki, Rusiya iqtisadiyyatı və gəlirləri böyükdür. Və gəlindir, Şimal-Cənub nəqliyyat dəhlizi işə düşür. Bundan da Rusiya istifadə edə bilər. Azərbaycandan keçməklə öz mahnılarını Asiya və əksinə bu xəttdən Asiya ölkələ, Avropaya, Azərbaycan Rusiya üzərindən daşıya bilərlər yükləni. Bu da çox vacibdir. Rusiya-Azərbaycan əməkdaşlığı baxımından gəl də vacib bir anlaşma imzaladı. Dövlət Neft Şirkətinin Türkiyə ərazisində inşası bitir Star zavodunun və bu zavoddan da Rusiya istifadə edə bilər. Anlaşma imzalandı Rosneftlə Dövlət Neft Şirkəti arasında. Buna baxmayaraq düşünürəm ki, bir mövzu var ki, bu mövzu hələ də Rusiya-Azərbaycan münasibətlərində bir gərginlik ocağı olaraq qalır. Bu Dağlıq Qarabağ münaqişəsidir. Hamımız bilirik ki, Rusiya bu münaqişəni ədalətlərini sürətləndirə bilər, ermənisini təsir etməklə. Bu görüşdə də bu məsələ ətrafında kiçik fikir mübadiləsi oldu, amma mən Putinin çıxışından o qənaətə gəldim ki, Putin hələ çox təsir ki, münaqişənin həllində maraqlı deyil. Niyyəti var, amma qətiyyəti yoxdur münaqişəni həll etmək üçün. Əksinə o düşünür ki, ermənisində bəlkə də hakimiyyəti dəyişməklə Paşinyanın yerinə yenidən Kotaryanı gətirməli, yenə də öz Ermənistanda siyasətdən davam etdir. Yəni, bir mövzu hələ ki, münasibətdən tam həddində inkişafına ən böyük əngəldir və bu əngəl ortadan qaldırılmayan kimi Rusiya-Azərbaycan münasibətdən strateji tərəfdaşlıq səviyyəsinə qaldırılacağını demək istəyirəm. Bəs bəzi ekspertlər qeyd edir ki, Dağlıq Qarabağda Rusiya sülh məramlarının yerləşdirilməsi ilə bağlı müəyyən razılaşmalar mümkündür. Bu faktora siz necə baxırsınız? Bu razılaşma varsa bu Azərbaycan maraqları əleyhinədir. Azərbaycan Rusiyanın hərbi bazalarını ölkədən çıxarıb. Sonunda hərbi baza Qəbələ verilsəydi, o da çıxarıb. Yenidən Rusiya hərbi Azərbaycana daxil olsalar, onlar buranı daha tərk etməyəcəklər. Azərbaycana böyük problemlər yaradacaqlar. Sülhməramlılar münaqişənin həllinin sonrakı mərhələsində müzakirə olunmalı. Torpaqlar boşaldılmadan sülhməramlıların Qarabağda yerləşdirilməsi bizim milli və təhlükəsi maraqlarımızdan əleyhinədir. O cümlədən münaqişənin həlli ilə bağlı irəliləyiş olmadan Azərbaycan kollektiv təhlükəsi müqaviləsi təşkilatı üzvlüyü də bizim əleyhinədir.